Deməli, Cövdət ona görə gəlib. Yox, mən bunu belə qoya bilmərəm. Bunun axırına çıxacağam. Görün mənə kim ələ verir. Alo? Axşamın xeyir, Əsmər. Ərbaxdan xeyir olsun, Çinar. Məni qoruduğuna görə təşəkkür eləmək istədim sən. Gör, müdür arvadı olmaq nə deməkdir? Deməli, Sinanın çıxmağı mən Cövdətin burada olmağının nəsə bir əlaqəsi var. Dədən elə iş tutub ki, camiatın arasını çıxmağı otağından. Olan qalan abrımızı da itirərik. Salam, Səbinəz xanım. Salam, Şərgin, salam. Bəs onda pulu niyə verirsən? Ona görə ki, biz ikimiz də verdiyimiz sözü tutduq.